Mənim izzətli hər kəsə Allahın salam olsun. Bu günləri mən sizlərlə bananlı islaq kekin hazırlanmasını paylaşacağam. Hazırlanması çox asan, ləzzətini isə söz ola bilməz. Cəmi 30 dəqiqəyə şirniyatınız hazır olacaqdır. Videoya keçməmişdən öncə videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Lazım olan ərzaqlar: un, yumurta, şəkər tozu, kakao, duru yağ, süd, vanil, qabartma tozu və banandan istifadə edəcəyim miqdarlarını videonun alt bölümündə qeyd edəcəm. Əncəliklə 4 ədəd yumurtanı qabaya əlavə edirəm. Üzərinə stəkan yarım şəkər tozu əlavə edirəm. Qeyd etdim ki, stəkan ölçüsü 200 millilik stəkanladır. bir 5 dəqiqə şəkər tozu ilə yumurtanı qarışdırıram. Mikserdən istifadə etməyə ehtiyac yoxdur, çünki bu piroq miksersiz hazırlanır. Şəkər tozu ilə yumurtana qarışdırdıqdan sonram südü əlavə edirəm. Stəkan yarım süddür və üzərindən yarım stəkan duru yağ əlavə edirəm və bir 5 dəqiqə də qarışdırıram. Artıca 2 stəkan unun üzərinə 3 xörək qaşığı kaka əlavə edirəm. Bir paket vanilin və bir paket qabartma tozu əlavə edib ələkdən keçirdirəm. Mütləq ələkdən keçitmək lazımdır ki, piroq həm havalı olsun, həm də ki, yup yumşaq olsun. və taxta qaşıqla eyni kütlə halına gələnə qədər qarışdırıram. Xəmir artıq hazırdır. Xəmirin duruluğu bu şəkildə olmalıdır. Nə çox qatı olmamalıdır, nə də çox duru olmamalıdır. Və diametri 24 sm olan soba listinin ən alt hissəsinə doğranmış bananı əlavə edirəm. Mən bananları biraz qalın elədim. Siz çalışın biraz nazik şəkildə doğrayın. Və 2 ədəd orta ölçülü banandan istifadə etdim. Bananları doğrayıb əlavə etdikdən sonra üzərinəndən xəmiri əlavə edirəm və bu arada qeyd etdim ki, sobanı əvvəlcədən mütləq yandırıb 180 dərəcədə qızdırmaq lazımdır və elə 180 dərəcədə də 30-35 dəqiqə ərzində bişəcəkdi. Mənim sobamda 30 dəqiqəyə bişdi, ola bilsin sizin sobanızda 35 dəqiqəyə də bişə bilsin və isti sobaya yerləşdirirəm və 30 dəqiqədən sonram sobadan çıxardıram. Yoxlayıram taxta çöplə çöpün üzəri əgər belə deyim də yaşdilsə, demək ki, içərisi də tam bişibdi. Və qoyuram tam soyusun. Soyuduqdan sonram glazur hazırlayıram glazurların hazırlanması səhifəmdə var. Ona görə də video uzun olmasın deyə hazırlamadım. Linkini videonun alt bölümündə yerləşdirəcəm. Baxmaq istəyənlər, yəni linkdən keçid edib baxa bilərsiz. Və glazuru, isti glazuru da üzərindən əlavə edirəm və glazurun tam canına çəkənə qədər gözləyirəm. Və 15 dəqiqədən sonra, yəni 15 dəqiqə qaldıqdan sonra glazurla qalıbdan çıxardıram və kəsib servis edə Bilirsiniz, möhtəşəm, dadlı bir piroq alınıbdı. Düzdür, mən bananlı piroqları sevmirəm, yəni açıq deyirəm, amma yeyən hər kəs çox bəyəndi. Hətta bir dilim yeyən ikinci dilimi istədi. O qədər ləzzətli bir piroq alınıbdı ki, mütləq və mütləq tövsiyə edirəm ki, siz də hazırlayasınız. Bu qədər. Bu mənim sizinlə paylaşmaq istədiyim növbəti bir videoydu. İnşallah ki, bəyəndiniz və ən əsası göz haqqınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bolruz, bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasını inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videolarımı bəyənirsinizsə, like etməyi unutmayın. Şərhlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.